Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bugün mən çuğundurlu kələm turşusunun hazırlanmasını sizinlə paylaşacağam. Turşu üçün 2 ədəd çuğundur, 1 ədəd yaşıl acı biber, 1 ədəd 800 qram kələm, şüyüd qurusu, dəfnə yarpağı, 1 dəstə cəfəri və 1 dəstə kərəviz. Qeyd edim ki, tərəvəzlərin hər birini öncədən yumuşam. Kələmi doğrayıram. Çuğunduru doğrayıram. Bankaya dəfnə yarpağını, şüyüd qurusunu, cəfərini, kərəvizi, kələmi, çuğunduru və yaşıl acı biberi yerləşdirirəm. İki yarım yemək qaşığı duz, və kifayət qədər su əlavə edirəm. Qapağını bu şəkildə üzərinə bağlamadan qoyuram. Bir sutkadan sonra qapağını bağlayıram. Turşu təxminən 1 həftəyə hazır olur. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.